Novruz adətinə görə hər kəs bayramı öz el obasında qeyd etməlidir. Bu məqsədlə də bugün bir qrup Ağdam sakininin Ağdam şəhərinə səfəri təşkil olunub. Onlar İmarət Abidə kompleksində, Ağdam Şəhidlər Xiyabanında və Ağdam Cümə Məscidində olub, doğma torpaqlarında 30 ildən sonra öz doğma torpaqlarında Novruz tonqalı qalıyıblar. Qeyd edək ki, səfər Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin işğaldan azad olunmuş ərazilərə təşkil etdiyi müntəzəm avtobus marşrutu ilə həyata keçirilib. Müzik